Aziz dostlar, bugün Respublika günüdür. İlk növbədə sizi və bütün Azərbaycan xalqını Respublika günü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bütün Azərbaycan xalqına xoşbəxtlik, firavanlıq arzulayıram. Görüşümüzün əvvəlində xahiş edirəm ki, ikinci və birinci Qarabağ müharibələrində vətən uğrunda öz canlarını fəda etmiş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Respublika gününü biz Ağdamda qeyd edirik. Ağdam şəhərində qeyd edirik. Bunun çox böyük rəmzi mənası var. Ağdam şəhərinin baş planı bugün təsdiq ediləcək. Bu baş plan mənə təqdim edilmişdir. Bir müddət bu plan üzərində biz işləyirdik və istərdim ki, Ağdam rayonunun tanınmış şəxsləri bu baş planla tanış olsunlar, öz fikirlərini bildirsinlər. Və sizin iştirakınızla biz bugün bu gözəl mərasimi keçirək. Bu mərasim üçün, bu görüş üçün başqa vaxtda müəyyən oluna bilərdi. Ancaq mən hesab etdim ki, ən düzgün tarix bizim milli bayramımız olan Respublika günüdür. Müstəqillik günüdür. Çünki bugün burada olmağımız bir daha müstəqilimizin nə qədər güclü olmasını göstərir. Əgər biz güclü, müstəqil dövlət qurmasaydıq, biz öz tarixi torpaqlarımızı işğalçılardan azad edə bilməzdik. Ancaq güclü Azərbaycan, müstəqil Azərbaycan, sözün əsl mənasında müstəqil siyasət aparan Azərbaycan bu tarixi missiyanı şərəflə yerinə yetirdi. Və Ağdam şəhərinin bərpasının başlanğıcı bugün baş verir Respublika günündə. Və əminəm ki, bütün nəzərdə tutulmuş planlar baş plan əsasında icra ediləcək və Ağdam şəhəri yenidən qurulacaq. Mən Ağdam rayonunda işğal dövründə 9 dəfə olmuşam. Bildiyiniz kimi, şəhər işğal altında olduğu üçün rayonun mərkəzini biz Quzanlı qəsəbəsində müəyyən etdik və Quzanlı və digər kəndlərdə dəfələrlə olmuşam. Bu ərazi ilə bağlı bir çox tədbirlər keçirilmişdir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası nəticəsində Ağdam rayonunun quruculuqla bağlı inkişaf planları təsdiq edilmişdir. Və burada bir çox sosial layihələr icra edildi, bir çox məktəblər, Muğam Mərkəzi, Uşaq Həstəxanası, Mərkəzi Rayon Həstəxanası, Olimpiya Mərkəzi, infrastruktur layihələri icra edilmişdir və deyə bilərəm ki, ölkə üzrə olan göstəricilərdən daha da yüksək göstəricilər burada var. Qazlaşma təxminən 100%-dir. Elektrik enerjisi, su ilə təchizat, 150-dən çox arteziyan quyusu qazılmışdır. Çünki mənfur düşmən bu bölgəni sudan da məhrum etmişdir. Bir sözlə, işğal dövründə Ağdam rayonunun inkişafı ilə bağlı çox ciddi addımlar atılmışdır və Ağdamdan olan məcburi köçkünlərlə, dəfələrlə görüşlər əsnasında deyirdim ki, torpaqlarımız Ağdam şəhəri və bütün rayon azad olunandan sonra daha da gözəl şərait yaradılacaq. Və bugün sizə təqdim ediləcək Ağdam şəhərinin baş planı bu sözümün təsdiqidir. Biz elə bir şəhər quracağıq, elə bir Ağdam quracağıq ki, bütün dünya üçün örnək olacaqdır. Ağdam şəhərinin dağıntılarını
işğal dövründə o şəhərin bir hissəsini mən təmas xəttində dəfələrlə olarkən binoklə görürdüm. Və hər dəfə bax təmas xəttində olarkən və bu dağıntıları uzaqdan seyr edərkən özümə deyirdim ki, biz mütləq qayıdacağıq. Nəyin bahasına olursa olsun qayıdacağıq. Tarixi ədaləti bərpa edəcəyik. Düşməni torpağımızdan qovacağıq və buna nail olduq. Çalışırdıq ki, bunu sülh yolu ilə həll edək. Ancaq Azərbaycan vətəndaşları yaxşı bilirlər ki, sülh danışıqları sadəcə olaraq status quo-nun əbədi olmasına istiqamətləndirilmişdir. Əfsuslar olsun ki, bu məsələ ilə məşğul olan vasitəçilər 30 ilə yaxın davam edən danışıqlar müddətində aqressora, işğalçıya təzyiq göstərmədilər. Onları məcbur etmədilər. Onlara sanksiyalar tətbiq etmədilər. Açıq-aydın demədilər ki, Azərbaycan torpağından işğalçı qüvvələr çıxmalıdır. Və aqressor təbii olaraq daha da azğınlaşırdı, daha da qudururdu və bu torpaqları əbədi işğal altında saxlamaq istəyir. Və bu sirr deyil. Və əgər mən prezident kimi birinci mərhələdə müəyyən ümidlərlə yaşayırdımsə, son mərhələdə artıq bu ümidlər də aradan qaldırıldı. Çünki Ermənistan rəhbərliyi açıq-aydın bildirirdi ki, bu torpaqların bizə qaytarılması mümkün deyil. Və belə olan halda faktiki olaraq danışıqlar prosesinə son qoyuldu. Və mən bunu açıq-aydın bildirirdim. Mən bütün danışıqlar dövrü 2003-cü ildən son hadisələrə qədər hər zaman Azərbaycan xalqına həqiqətləri çatdırırdım. Hər zaman deyirdim ki, biz heç vaxt ikinci erməni dövlətinin bizim torpağımızda yaradılmasına imkan verməyəcəyik. Və deyirdim ki, məsələnin həlli elə olmalıdır ki, bu yarımçı həll olmasın. Və məhz buna görə bizim mövqeyimiz bir çox hallarda vasitəçilər tərəfindən bir mənalı qarşılanmırdı. Bəzi erməni pərəz qüvvələr bizi günahlandırmağa çalışırlar. Sanki biz aqressoruq, sanki biz işğalçıyıq. Ona görə Ağdam rayonuna binokulla baxarkən, bax bu günü mən görürdüm və bilirdim ki, əgər danışıqlar yolu ilə məsələ həll olunmasa, müharibə qaçılmazdır. Xüsusilə keçən ilin iyul, avqust, sentyabr aylarında Ermənistan dövlətinin bizə qarşı hərbi təhribatların nəticəsində baş vermiş hadisələr artıq müharibəni qaçılmaz etmişdir. Və 44 günlük müharibə bizim gücümüzü göstərdi. Silahlı qüvvələrimizin rəşadətini göstərdi, qəhrəmanlığını göstərdi, xalqımızın birliyini göstərdi. Biz bir yumruq kimi birləşərək düşmənə sarsıdıcı zərbələr endirdik, düşməni torpağımızdan qovduq. 44 günün hər bir günü qəhrəmanlıq dastanıdır. Hər bir günü bizim üçün əzizdir, doğmadır. Çünki hər gün biz irəliyə gedirdik. Hər gün. Bir gün geri addım atmamışıq. Və düşmən müharibənin son mərhələsində panikaya, isterikaya qapılaraq öz məğlubiyyətini artıq dərk etməyə başlamışdır. Və bir də gördü ki, Azərbaycan qarşısında onlar duruş gətirə bilməyəcəklər. Biz müharibə dövründə də özümüzü ləyaqətlə aparmışıq və müharibənin bütün qaydalarına riayət etmişik. Məhz buna görə Ermənistan tərəfində mülki vətəndaşlar arasında itkilər həddindən artıq azdır.
biz ancaq işğalçı orduya qarşı mübarizə aparmışıq, müharibə aparmışıq. Dinç əhaliyə qarşı heç vaxt müharibə aparmamışıq. Ermənilərdən fərqli olaraq soyqırımı törətməmişik. Və digər hərbi cinayətlər törətməmişik. Ancaq ermənilərin törətdikləri cinayətlər artıq bütün dünyaya bəllidir. Xocalı soyqırımı, digər kətlərimizin sakinlərinin qətlə yetirilməsi, şəhərlərimizin dağıdılması. Baxın, görün, Ağdam şəhəri yoxdur. Yoxdur, bir bina da yoxdur. Bir cümə məscidinin qalıqları qalıb, onu da mən demişəm, iki məqsəd üçün onlar saxlamışlar. Bir məqsəd o torpağa yəni bağlı olan bir işarə idi. Yəni artilleriya atəşinin tənzimlənməsi üçün lazım idi bu məntəqə, bu obyekt. İkinci məqsəd müşahidə məntəqəsi idi. Məscidin minarələrindən onlar müşahidə edirdilər. Və indi mən ikinci dəfə müharibədən sonra Ağdama səfər edirəm. Birinci dəfə Ağcabədi istiqamətindən gəldim. Bu dəfə isə Bərdə istiqamətindən gəldim. Hər iki istiqamət üzrə bir neçə müdafiə xətti vardır. İstehkamlar vardır. Və bir Cümə məscidin qalıqlarından başqa bir dənə də salamat bina yoxdur. Və bunu hansı yad planetli necə deyirlər, ünsürlər törədməyiblər. Bunu bizim qonşumuz olan, bizim çörəyimizi yiyən, bizim torpağımızda özünə yuva salan, ancaq bizə qarşı daima nifrət hissi ilə yaşayan ermənilər törədiblər. Və birinci Qarabağ müharibəsindən sonra bu dağıntılar törədildi. Bu müharibə dövründə törədilən dağıntılar deyil, məqsədyönlü şəkildə bizim bütün maddi sərvətimiz dağıdıldı, talan edildi. Tarixi dini abidələrimiz söküldü. Bunun da bir neçə məqsədi var idi. Birinci, bizə olan nifrət. İkinci, Azərbaycan xalqının mədəni irsini bu torpaqlardan silmək məqsədi. Və əlbəttə ki, gələcəkdə elə bir vəziyyət yaratmaq ki, Azərbaycan əhalisi bu torpaqlara qayıda bilməsin. Ancaq səhv etdilər. Onlar dərk edə bilmədilər ki, bizim üçün, xalqımız üçün torpaqlarımızın işğaldan azad edilməsi ümummilli məsələdir. Və heç vaxt biz bu vəziyyətlə barışmadıq və bunu açıq bəyan edirdik. Və ikinci Qarabağ müharibəsi bir daha Azərbaycan xalqının əzmini, iradəsini göstərdi, bütün dünyaya göstərdi. Və bu şanlı qələbə tarixdə əbədi qalacaq. Bundan sonra Azərbaycan dövləti qalib dövlət kimi inkişaf edəcək. Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, qürur hissi ilə yaşayacaq. Ermənistan isə məğlub edilmiş dövlətdir. Və bizim işğal altında olan torpaqlarda törədilmiş vəhşilik o erməni lobbi təşkilatlarının öz xalqı haqqında yaratdıqları mifologiyaya da son qoydu. Çünki bu dağıntıları törədən vəhşidir. Bunun başqa adı yoxdur. Təkcə bura deyil, bütün azad edilmiş torpaqlarda mənzərə eynidir. 100 kilometrlərlə mən maşınla bu torpaqları deməli, gəzərkən sağda, solda hər şey dağıdılıb, talan edilib. Vəhşi qəbilə sanki bu torpaqlardan keçib. Və bizim qələbəmiz, təkcə mən bunu demişəm, bir daha burada Respublika günündə Ağdam şəhərində demək istəyirəm, bizim müharibəmiz təkcə faşist Ermənistan dövlətinə qarşı deyildi. Bizim müharibəmiz faşizm əleyhinə müharibə idi.
Ve bizim qələbəmiz göstərir ki, bütün faşistlərin aqibəti, bax, ermənilərin aqibətinə bənzər olacaq. Və müharibə ilə bağlı əlbəttə ki, çox danışmaq olar. Ancaq bugün biz daha çox gələcəklə bağlı danışmalıyıq. Müharibə tarixdir, şanlı tariximizdir. Bu tarix əbədi qalacaqdır. Bu tarix dərindən öyrənilməlidir və öyrənilir. Dünya miqyasında, dünyanın aparıcı ölkələrinin ali hərbi məktəblərində 44 günlük müharibə öyrənilir və Azərbaycanın göstərdiyi yeniliklər öyrənilir. Əlbəttə ki, texniki imkanlarımız müharibənin nəticələrinə ciddi təsir eləmişdir. Ancaq bayrağı sancan, bayrağı ucaldan, öz sinəsini qabağa verən, ölümə gedən Azərbaycan əskər zabiti idi. Bu müharibəni, bu qələbəni biz bizim qəhrəman hərbçilərimizə borcluyuq, şəhidlərimizə borcluyuq. İstənilən texnikan ola bilər, istənilən maddi imkanın ola bilər. Əgər vətən sevgisi yoxdursa, əgər milli ruh yoxdursa, əgər vətən uğrunda ölümə getməyə hazır deyilsənsə, heç vaxt qələbə qazanmazsan. Və dırnaq arası qəhrəman erməni əskərləri bizim əskərlərimizi görərkən, müharibənin artıq ikinci mərhələsində silahları yerə qoyub qaçırdılar. Bugün də qaçırlar. Bugün əfsuslar olsun ki, Ermənistan tərəfi öz təhribatçı əməllərdən əl çəkmir. Mən bunu bir neçə gün bundan əvvəl Naxçıvanda olarkən, mayın 10-da demişdim. Əgər biz görsək ki, zərrə qədər bizim xalqımızın, dövlətimizin təhlükəsizliyinə təhlükə varsa, dərhal yerindəcə düşməni məhv edəcək. Onlar da bizim gücümüzü bilirlər və görürlər. Ona görə son günlər ərzində Azərbaycan-Ermənistan sərhədi ərazisində Ermənistan ordusu tərəfindən törədilmiş təhribat təbii ki, cavabsız qalmamalı idi və qalmadı. Və növbəti dəfə rəzil oldular. Növbəti dəfə biabır oldular. İndi görün, bütün dünya bunlara gülür. Baş nazir bir versiyanı deyir. Deməli, baş qərraq rəisinin mavini başqa versiya verir. Özü də bir gündə bu versiyalarda yalan. Yəni, 30 il ərzində ermənilər dövlət qura bilmədilər. Deməli, bu xalq dövlət qura bilmir. Deməli, bu xalq ancaq başqa böyük dövlətlərin deməli, çərçivəsində yaşaya bilir. O böyük dövlətlərin imkanlarından istifadə edib, orada özü üçün həyat qura bilir. 30 il ərzində bunların unikal şansı var idi. Əgər bu işğal olmasaydı, əgər düşmənçilik olmasaydı, əgər bu vəhşilik ermənilər tərəfindən xalqımıza qarşı törədilməsəydi, bugün bəlkə də Ermənistan da müstəqil dövlət kimi yaşaya bilərdi. Ancaq görün, necə, hansı rusvayçı durumdadırlar. Açıq etiraf edirlər ki, öz dövlətini, öz sərhədlərini qoruya bilmirlər. Günahı bir-birinin üstünə atırlar. İndiki hakimiyyət köhnə hakimiyyətin üstünə, köhnə hakimiyyət indiki hakimiyyətin üstünə. Amma əslində onlar hamısı günahkardır. Çünki onlar böyük səhv etdilər. Onlar düşünmürlər ki, bu dərəcədə acı vəziyyətə düşəcəklər. Və onların bütün bəlalarının səbəbkarları da özləridir. Biz isə öz sərhədlərimizi bundan sonra möhkəmləndirəcəyik. Dövlət sərhədində möhkəmlənəcəyik. Heç kim bizə təzyiq edə bilməz, təsir edə bilməz. İndi bəzi ermənipərəst ölkələr, dairələr hansısa açıqlamalar verirlər. Versinlər onların öz işidir. Avropa Parlamenti növbəti dəfə saxta faktlar əsasında qətnamə qəbul edib. Mən heç ona heç fikir vermirəm. Sizə də məsləhət görmürəm. Azərbaycan xalqına da məsləhət görmürəm. Bunlar hamısı
əhəmiyyətsiz şeylərdir. Əhəmiyyətli məsələ odur ki, bax, biz bugün buradayıq. Burada oturmuşuq, burada durmuşuq və əbədi burada yaşayacağıq. Və 44 günlük müharibə və müharibədən sonraki dövr, 6 ay artıq keçibdir, bir də göstərdi ki, kim kimdir, kim nəyə qadirdir. Və biz də bir çox məsələləri, xüsusilə beynəlxalq müstəvidə, özümüz üçün yəqin etdik. Və bu, bizə gələcəkdə düzgün qərar qəbul etməyimizdə köməklik göstərəcəkdir. Bugün hesab edirəm ki, tarixi gündür, çünki bugün azad edilmiş torpaqlarda birinci baş plan artıq təsdiqlənir. İndi Şuşa şəhərinin baş planı artıq hazırlanır, artıq bir müddətdən sonra təsdiqlənəcək. Füzuli şəhərinin baş planı, Cəbrayıl şəhərinin baş planı, digər şəhərlərin baş planları üzrə iş gedir, amma birinci baş plan, bax, burada təsdiqlənəcəkdir. Və artıq bir neçə tədbir keçirildi. Ağdam şəhəri üçün çox önəmli olan bir nömrəli məktəbin təməli qoyuldu. Siz yaxşı bilirsiniz ki, bu məktəbin çox böyük tarixi var, 140 illik tarixi var. Gələcəkdə burada iş yerlərinin yaradılması üçün lazım olan Ağdam Sənaye Parkının təməli qoyuldu. Bu parkın ərazisi yardasa 200 hektara yaxındır və orada yüzlərlə, bəlkə də gələcəkdə minlərlə insan işlə təmin ediləcək. Bərdə Ağdam avtomobil yolunun təməli qoyuldu və artıq yaxın gələcəkdə yol istismara veriləcəkdir. Eyni zamanda mənim göstərişimlə Bərdə Ağdam dəmir yolunun tikintisi və dəmir yolu vağzalının tikintisi nəzərdə tutulur. İmarət kompleksinin bərpası ilə əlaqədar artıq işlərə start verilir. Ağdamda İşğal Muzeyi və Zəfər Muzeyi konsepsiyası mənə təqdim edildi, yer seçildi və bu çox möhtəşəm həm Zəfər, həm İşğal Muzeyləri möhtəşəm muzeylər olacaqdır. Digər obyektlər, digər tədbirlər, böyük meşə sahəsinin təməli qoyuldu. Şəhərin içində böyük bir meşə zolağı olacaq, 125 hektarlıq, süni göl yaradılacaq, kanallar, körpülər və şəhərin deməli, müasir standartlara, müasir tələblərə uyğun inkişaf planı artıq tam işlənib, hazırlanıb. Bütün Qarabağ zonası, yaşıl enerji zonası olacaq, bütün şəhərlər, ağıllı şəhər konsepsiyası əsasında qurulacaq. Yəni, bugün bu görüşdən sonra birlikdə bizə bu təqdimat göstəriləcəkdir. Və əminəm ki, bütün nəzərdə tutulmuş məsələlər öz həllini tapacaq və biz sizinlə bundan sonra ilə çox görüşəcəyik də Ağdam şəhərində, Ağdam rayonunda. Və bir daha dediyim sözlərə qayıtmaq istəyirəm. Mən bu 17 il ərzində, 2003-cü ildən 2020-ci ilə qədər o vaxtki məcburi köçkünlərlə bir çox görüşlər keçirmişim və hər zaman onlara deyirdim ki, biz torpaqlara qayıdacaq, siz torpaqlara qayıdacaqsınız. Ancaq görürdüm ki, son illər onların gözlərində ümidlər azalır. Görürdüm. Və bu da təbiidir, çünki 30 ilə yaxın vaxt keçmişdir. Ancaq mən hər zaman əmin idim ki, bu olacaqdır. Sadəcə olaraq deyə bilmirdim. Sadəcə olaraq deyə bilmirdim ki, nə vaxt olacaq, necə olacaq. Amma bilirdim ki, olacaq. Və bir məqama toxunmaq istəyirəm. Müharibə dövründə bilirəm ki, mənim Twitterlərimi, mənim çıxışlarımı xalqımız səbirsizliklə gözləyirdi. Və mən öz çıxışlarımda və Twitterimdə də bütün
Her zaman həqiqətləri deyirdim və yazırdım. Bir gün fikirləşdim, dedim ki, yəqin ki, Ağdamlılar fikirləşirlər ki, bəs nə üçün? İndi Cəbrayıl azad olundu, Xocavənd azad olundu, Hadrut, Suqovuşan, Murovda, Füzuli, Zəngilan, Qubadlı, gör haralara gedib çıxmışıq, nə üçün Ağdam kəndləri azad olunmur. Fikirləşirdim ki, yəqin ki, siz fikirləşirsiniz, Ağdamlılar fikirləşir. Amma özümü saxlayırdım, deyə bilmirdim ki, nə üçün. Deyə bilmirdim. Amma indi hər kəs bilir nə üçün. Çünki əgər biz bu istiqamətdən hücumə keçsəydik, bir çox şəhidlərimiz olacaqdı. Çünki onlar elə bir istehkam qurmuşlar, elə minalamışlar ki, buradan bizim hücum etməyimiz əlbəttə ki, böyük səhv olardı. Ancaq biz bu istiqamətdə kifayət qədər böyük hərbi qüvvə saxlamışdıq ki, erməni ordusunun əhəmiyyətli hissəsi bax burada olsun və onların elə bir ki, manevr imkanlarını biz böyük dərəcədə məhdudlaşdırdıq və onsuz da biz Ağdamı alacaqdıq. Şuşa götürüləndən sonra, alınmaz qala götürüləndən sonra mənim göstərişimlə növbəti istiqamət Ağdam olmuşdur. Mən də bunu deyə bilərəm və artıq biz elə bir ki, arxa hissədən gələrək tam erməni qruplaşmasını mühasirə alıb məhv edəcəkdik. Və çox güman ki, Ermənistan tərəfi də bunu dərk edib və artıq ağ bayraq qaldırmağa məcbur olub. Bizim qarşımızda diz çöküb. 30 il bizə meydan oxuyan, bizim əsəblərimizlə oynayan, xalqımızı təhqir edən, özündən uydurma qəhrəman düzəldən düşman diz çökdü bizim qabağımızda. Ağ bayraq qaldırdı, təslim oldu və kapitulyasiya aktına imza atdı. Və biz Ağdamı bir güllə atmadan, bir şəhid vermədən azad etdik və bugün buradayıq. Və bundan sonra əbədi burada olacaq.